إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا أما بعد فأوصيكم بتقوى الله وهي وصية الله للأولين والآخرين ولقد وصينا الذين أوتوا الكتاب من قبلكم وإياكم أن اتقوا الله عزيز değerli kardeşler ilk növbədə Allah'tan qorxmağı tövsiyə edirəm. Bu Rəbbimizin həm bizə, həm bizdən əvvəlki nəsillərə etdiyi bir nəsihətidir. Buyurur ki, öz kəlamında, biz sizdən əvvəlki əhli kitaba tövsiyə etdiyimiz kimi, sizə də Allahdan qorxmağı tövsiyə edirik. Və davam edirik səhih ədəb və əxlaqla bağlı olan bu mövzunu. Və bugün yeni bir ədəbə toxunacaq. Ədəb-ül libəs, geyimlə bağlı olan ədəblər, yəni libasla, geyimlə bağlı olan ədəblər. Belki hədis Əbu Hüreyrə radiyallahu anhun hədisidir, hansı ki Peyğəmbər sallallahu aleyhi ve səlləmlə rəvayət edir. Deyir ki, Ənə Rasulallah sallallahu aleyhi ve səlləmə qal, İzən tə'alə əhədukum fəliyəbdə bil yəmin, və idə nəzə fəliyəbdə bil şiməl, liyəkunil yumnə vəlhumət tənəud, və əxiruhumət tənəzzür. Deyir ki, sallallahu aleyhi ve səlləm, sizdən kim ayaqqabısını geyinəcəksə, birinci sağdan başlasın. Yəni, birinci sağ ayağı geyinsin. Və idə nəzə, yəni kim çıxaracaqsa, fəliyəb dəbi şimə, soldan başlasın. Yəni, solu birinci çıxarsın. Liyəkunu liyumnə əvvəlihumə, sağ əvvəl olsun geyinməkdə. Və sonuncu da, yəni, sol ayaqda sonuncu olsun. Yəni, daha doğrusu sonuncu sol ayaq çıxarmaqda birinci olsun, sağ isə çıxarmaqda sonuncu olsun. Sağ ayaq geyinəndə birinci olsun, çıxarmaqda sonuncu olsun. Və hədis rəğbətləndirir bizi ki, sağ tərəflə başlamaq müstəhəbdir. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin yoludur, hansı ki, hörmət olunandır. Yəni, hörmət olunan işlərdə Peyğəmbər sallallahu aleyhi və səlləm sağı seçirdi həmişə. Və sol tərəfi nə vaxt seçirdi, yəni solla nə vaxt başlayırdı və ya sol tərəfi nə vaxt istifadə edirdi? Təmizlikdə, paklıqda, məsələn, ayaq yolunda təmizlənmək kimi. Eləcə də keçən dəfə də toxunduq, daşla təmizlənmək və buna bənzər. Və bu haqda olan hədislərə baxsaq, görərik ki, mutavatirdir Peyğəmbər sallallahu aleyhi və səlləmlə. Yollardan biri də Ayşə radiyallahu anhənin hədisidir. Yəni, Əbu Hüreyrə hədisindən fərqli olaraq, Ayşə radiyallahu anhə də nəql edir bizə, deyir ki, Kənə Nəbi sallallahu aleyhi və səlləm Peyğəmbər sallallahu aleyhi və səlləm sağ xoşuna gəlirdi. Yəni, sağı istifadə etmək xoşuna gəlirdi. Fi tənəulihi və tərəccülihi və tuhurihi və fişənihi kulli. Sağ əllə ayaqqabısını istər geyinməkdə olsun, istər saçını daramaqda olsun, istər paklığında, yəni təmiz işlərdə, ümumən bütün şənində sağı xoşlayırdı sallallahu aleyhi və səlləm işlətməyi. Başqa bir rəvayətdə ondan Ayşə radiyallahu anhədən deyir ki, Kənə yədu Rasulullah s.ə.v. əl-yumna li tuhurihi və ta'amin. Peyğəmbər s.ə.v.in sağ əli paklıq üçün, yəni pak işlər üçün və ya paklıqda istifadə edirdi və həmsinin yeməyində istifadə edirdi. Və kənə yədu l-yusra li xələyihi və mə kənə minən ədə. Sol əli isə ayaq yolunda istifadə edirdi və ya təmizlənmək üçün istifadə edirdi. Təmizlənmək üçün istifadə edirdi. Ona görə sağla başlamaq salih əməllərin çoxunda şəriətdə gələn müstəhəb işlərdən sayılır. Ona görə sağ soldan öndədir. Xüsusən də
hörmət olunan məsələlərdə. Və deyiblər ki, alimlər həmçinin sağ qüvvət rəmzidir. Yəni, sağ əl qüvvətlidir, nəinki sol əl. Ona görə müstəhəbdir, yaxşı işlərdə sağ öndə gəlsin. Yəni, sağ əl və ya sağ tərəfdən başlama öndə olsun. Ona görə sağda başlamaq hər bir fəsildə istər, dediyimiz kimi, hörmət olunan məsələlərdə istər bəzənməkdə, ziynətdə daha əfsəldir. Və sol əldə onun əksidir. Sol əldə əksində istifadə etmək. Yəni, ayaq yoluna girdikdə, təmizləndikdə, ayaqqabını çıxardıqda və ya xofu çıxardıqda, məsciddən çıxdıqda həmçinin solundan çıxmaq, eləcə də daşla təmizləndikdə solundan təmizlənmək və digər təmizliklə bağlı nə varsa onda sol işlətmək, sol tərəfi işlətmək. Bunu İmam Nəvvi Rahiməhullah deyir ki, bu qayda şəriətin davamiyyətli bir qaydasıdır. Şəriətdə gələn davamiyyətli bir qaydadır. Ona görə də bu şərəf və hörmət fəslindəndir. Şərəf və hörmət fəslindəndir. Necə ki, libası geyinərkən, yəni paltarı geyinərkən, necə də şalvarı geyinərkən və ya xofu geyinərkən, məscidə daxil olarkən, misvakı işlədərkən, düzdür, misvakda xilaf var, bəzi alimlər deyib ki, solla daha əfsəldir istifadə eləmək. Lakin İmam Nəvvi deyir ki, misvakı işlədərkən və ya sürmə çəkərkən, eləcə də dırnaqları tutarkən, bığları qısaldarkən və saçı darayarkən, daraqla, qoltuq altı tükləri qopararkən və digər məsələlər, hansı ki, İmam Nəvvi o rəy dedir ki, sağ daha əfsəldir onları işlətmək. Eləcə də deyir ki, namazda salam verərkən, yəni sağla başlama, eləcə də əzaları pak edərkən, qüsul alarkən, yəni birinci sağdan başlama. Amma sol nə vaxt işlədilir İmam Nəvviyə görə? Hansı ki, bundan əvvəlkilər hörmət üçün sayılan şeylər idi. Yəni, onları əlavə eləmək, onlar həmçinin yemək yemək, su içmək, Quranı götürmək və ya salamlaşanda sağ əllə salamlaşmaq, qaradaşa əl sürtəndə sağla sürtmək və s. Nə hörmət olunması yer varsa, sağ əl orada müstəhəbdir. Amma sol onun əksidir. Məsələn, ayaq yoluna girdikdə ilk sol ayağa atmaq, eləcə də məsciddən çıxdıqda sol ayaqla çıxmaq, həmçinin burnu təmizləməkdə, eləcə də daşla təmizlənməkdə ayaq yolda, həmçinin paltarı çıxardıqda soldan başlamaq, eləcə də şalvarı çıxardıqda sol tərəfi birinci çıxarmaq, xofları çıxardıqda buna bənzər nə varsa müstəhəbdir ki, solla istifadə olunsun. Çünki sağ nə üçündür? Şərəf və hörmət üçün olunan bir əməldir. Ona görə hədisdə bəzi faydalar hansı ki, öyrənirik, sağla başlamaq, hörmət olunan məsələlərdə müstəhəbdir, daha əfsəldir. Solla isə onun əksi olan məsələlərdə, xüsusən də təmizlikdə. Çünki sağ hörmət əlamətidir. Həmçinin müstəhəbdir dəstəmazda yeməkdə də, paltarı geyməkdə də sağla başlamaq. Eləcə də paltarı çıxarmaqda, əziyyəti aradan qaldırmaqda, hətta ayaqqabını çıxarmaqda birinci solla başlamağı tövsiyə edir. Peyğəmbər sallallahu əleyhi və səlləmdən gələn bu hədislər və bu ədəbləri öyrədir bizə. Və digər fəsildə isə Peyğəmbər sallallahu əleyhi və səlləm geyindiyimiz paltarlardan hansı daha əfsəldir ona işarə edir. Afdalütliyəb, necə ki, İbn Abbas radiyallahu anhu deyir, ən fəzilətli libas haqdakı fəsildə deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, İlbəsu min fiyabikumul bəyad, paltarlarınızdan ağ olanı giyin. Yəni, ağ rəngi giyin, ağ rəngi seçin. Fə innəhə min xeyru fiyabikum, o sizin ən xeyirli paltarınızdır. Və kəffinu fiyhə məvtəkum, və öllərinizi də onda dəfn edin, daha doğrusu onda kəfənliyin. Öllərinizi ağ olan libasda, paltarda, yəni kəfəndə kəfənliyin, ağ kəfən. Hansı ki, ən əfsəli də odur. Və Səmr radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm dedi ki, İlbəsul bəyad, ağ geyinin, fə innəhə adhəru ətiyəb. O daha gözəldir və daha paçdır. Yəni, daha paçdır, daha
güzeldi. وَكَفِّنُوا ف۪يهَ مَوْتَاكُمْ Ve onda ölülerinizi kefenleyin. Ve hemçinin Bera radiyallahu anhu der ki kâne Rasulullah sallallahu aleyhi ve sellem merbu'an. Peygamber sallallahu aleyhi ve sellem orta boy biriydi. Yani ne çok hündür idi, ne çok kısaydı. وَلَقَدْ رَأَيْتُهُ ف۪ي حُلَّةٍ حَمْرَى Onu kırmızı bir libasta gördüm. Hulle, üst alt giyim aynı renkte, aynı cinsten olan paltara değildir. Yani hem izar hem rida aynı növden olan paltara değildir. Bir ki onu kırmızı libasta gördüm. مَا رَأَيْتُ شَيْءًا قَدْ اَحْسَنَ مِنْهُ Ondan daha güzelini görmemiştim. Yani peygamberden, libastan yok. Peygamberden daha güzelini görmemiştim. Ve Ebu Cüheyfe radiyallahu anhudan da hadis getirir müelliftir ki Vahb ibn rivayet edir. Ebu Cüheyfe Vahb ibn Abdillah radiyallahu anhudir ki gördüm Peygamber sallallahu aleyhi ve sellem Mekke'de Ebtah deyilen yerde deriden olan kırmızı gübbedeydi. Yani gübben içinde yani deriden olan çadırın içindeydi. فَخَرَجَ بِلَالٌ بِوَضُوِهِ Bilal onun destamaz suyuyla çıktı. فَمِنْ نَاضِهِنْ وَنَائِلٍ Yani sahabelerden bazısı o sudan öz üzerine çilirdi, bazısı götürürdü o sudan. فَخَرَجَ النَّبِيُّ صَلَّى اللّٰهُ عَلَيْهِ وَسَلَّمْ وَعَلَيْهِ هُلَّةٌ حَمْرَى Peygamber sallallahu aleyhi ve sellem çıktı, yani çadırdan üzerinde kırmızı libası var idi, paltarı var idi. Kendi anzuru ile beyaz sayaqi. Ben sanki hala da onun ayaklarının ağlığına bakıram. Fetevadda, destemez aldı. Ve eddene Bilalun fecealtu etetebbeu fâh. Fehâhuna ve hâhuna. Ve Bilal azan verdi. Ben onun ağzına bakırdım. Yani izleyirdim onu. Ağzını yani bazen bu tarafa, bazen bu tarafa çevirirdi. Deyirdi ki sağa sola çevirerek deyirdi ki hayya alas salah hayya alal falah thumma rakistu lahu anzatan sonra men peygamber için nizeni batırdım yere fataqaddama fa salla fe yamur beyne yedeyhi el kilab vel himar la yumla o keçti yani nizen arkasında namaza durdu onun önünden yani it de yani nizeden o taraftan itler de uzun kulak da keçirdi mani olmurdu onlara. Yani saklamırdı. Gösterir ki yani sütradan o tarafa geçen saklanılmaz. Ve sonra Ebu Ramle'den Ebu Ram Fete Rifa'i Ettemimi'den nakil getirir müellif. Diyor ki Ra'it Resulullah sallallahu aleyhi ve sellem ahtaran. Peygamber sallallahu aleyhi ve sellem'i gördüm. Eyninde iki yaşıl köyney var idi. Veya paltar var idi. Ve hemçinin Cabir radiyallahu anhu der ki enne Resulullah sallallahu aleyhi ve sellem dakhala yevme fethi Mekke. Peygamber sallallahu aleyhi ve sellem Mekke'nin fethi günü dahil oldu. Ve aleyhi imametun sevda. Üzerinde yani başında kara emmame var idi. Kara emmame var idi. Bu hadisler hansı ki nakl olunub bize giyim edebleri hakta ve hansı daha efseldir. O ədəblər haqda Peyğəmbər sallallahu aleyhi ve sellem bu hədislərdə bizi rəğbətləndirir geyimimizdən ən əfsəl olanına. Və fikir versə birinci hədis Peyğəmbər sallallahu aleyhi ve sellem işarə edir ki ən əfsəli ağ geyinməkdir. Ona görə deyir ki o sizin ən xeyirli libasınızdır. Və həmçinin rəğbətləndirib ki ölülər ağ olan kəfəndə kəfənlənsin. Və düz deyir sallallahu aleyhi ve sellem. Çünki ağ geyinmək daha xeyirlidir başqasından. Ne için? Çünki ağ libas işıqlı olur. Veya parlaq olur. Nə cəhətdən? O cəhətdən ki, əgər ona tirk bulaşsa, həmən görsənir. Tirk bulaşsa, həmən üzə çıxır. Ona görə insan nə edir? Tələsir onu təmizləməyə. Tələsir onu yumağa. Amma digər rənglər ola bilsin ki, çirk daşısın özündə, heç insan hiss eləməsin də onu. Və ya görməsin, ona görə də yumasın. Və hətta yuduqda belə heç bilməsin ki, nəsə bulaşıb ona. Təmizlənib yoxsa yox, heç ondan da
xəbəri olmasa. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm ağ geyim üçün deyib ki, innəhu min xeyri fiyabik. O sizin ən xeyirli paltarınızdır və ən xeyirli köynəyinizdir. Kəffinu fihə mutakum. Onda ölülərinizi kəfənləyin. Və ağ geyinmək bütün paltaralara şamildir. İstər köynək olsun, istər izar olsun, istər şalvar olsun. İnsan əgər bacarırsa, hamısını ağ geyinmək bu dəfə əfzəldir. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm tövsiyə edib. Lakin bu o demək deyil ki, rəngli paltar geyinə bilməz. İnsan rəngli paltar da geyinə bilər. Lakin bir şərtlə ki, geyindiyi libas qadınlara xas olan libaslardan olmasın. Yəni, kişi qadına xas olan libas geyinə bilməz. Eləcə də qadın kişiyə xas olan libası geyinə bilməz. Ona görə o libas yansı ki, kişiyə xasdır və ya qadına xasdır, kişi qadın onlardan hansısa seçə bilməz. Kişiyə xas olan kişi geyə bilər. Qadına xas olan qadın geyinə bilər. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm lənətləyib o kişiləri ki, özlərini qadınlara oxşadır. Və ya o qadınları ki, özlərini kişilərə oxşadır. Həmçinin şərtdir ki, geyinilən libas qırmızı olmasın. Yəni, xalis, qırmızı rəng geyinmək icazəli deyil. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm xalis qırmızı geyinməyi qadağan edib. İcazəlidir, əgər o qırmızı paltar qatışıqdırsa başqa rənglərlə. Məsələn, naxışları fərqlidirsə. Ona görə də müəllifin gətirdiyi hədisləri İmam Nəvvi deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm qırmızı libasda çıxması hədisi, hansı ki toxunduq bundan əvvəlki iki hədisdə və ya üç hədisdə, Peyğəmbər sallallahu əleyhi və səlləm qırmızı libasda və ya qırmızı əbada çıxması hədisi mənası odur ki, o libasın əlamətləri qırmızı idi. Yəni, özü xalis qırmızı deyildi. Əlamətlər qırmızı idi. Necə ki, məsələn, müasir dövrdə ərəblərə xas baş örtüsü var, hansı ki kişilər şımaq deyilir ona, taxırlar. Əksər naxışları qırmızıdır, lakin arasında ağ da var. Bu cür qatışıqdırsa, yəni xalis qırmızı deyilsə, nəsə qatışıq rəng varsa, ağ və ya başqa, hətta nöqtələr olsa belə, o icazəlidir. Amma xalis qırmızı dedik ki, olmaz. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm xalis qırmızı geyinməyi qadağan edib. Və Əbu Cəhifənin hədisində də gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm əbtah deyilən yerdə çadırında olur. Yəni, qırmızı çadırda olur, hansı ki dəridən çadır idi. O da vida həccindədir. Peyğəmbər sallallahu əleyhi və səlləm Məkkəyə gəlib, yəni vida həcci üçün Məkkəyə gəldikdə, hicrətin 10-cu ilində elə ki məsciddən qayıdır, yəni haramdan qayıdır, tavaf edib qayıdır, əbtah deyilən yerdə dayanıb sallallahu əleyhi və səlləm. Əbtah deyilən yerdə qalır və orada Zilhiccənin 8-inə kimi dayanıb. Ona görə bəzi alimlər deyir ki, bu göstərir ki, haramın ərazisi hamısı 100 mindir namaz. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm tavafını eləyəndən sonra Əbtahda yerləşib və namazlarını da hamısını orada qılıb. Zilhiccənin 8-ci gününə kimi. Və gəlib Peyğəmbər sallallahu əleyhi və səlləm Zilhiccənin 4-ü duha namazından bir az sonra girib Məkkəyə. Tavafını edib çıxıb Əbtaha dayanıb orada. 4 gün Əbtahda dayanıb. Getməyib Kəbəyə. Ona görə deyirlər ki, əgər 100 min savab ancaq məscidə xas olsaydı, Peyğəmbər sallallahu əleyhi və səlləm Əbtahda qalmazdı. Yəni o savabı qoyub, tərk edib, qıraq bir yerdə namaza da qılmağı seçməzdi sallallahu əleyhi və səlləm. Lakin Əbtahı seçib Peyğəmbər sallallahu əleyhi və səlləm. Və Zilhiccənin 8-inə kimi orada dayanıb, onun üçün qurulan çadırda olub. Və oradan çıxanda da, yəni Zilhiccənin 8-i də, çıxanda da günəş zeniti keçəndən sonra çıxıb. Çıxıb, yəni minaya getmək üçün üzərində də qırmızı libas olub. Qırmızı libas olub və ravi deyir ki, mən hələ də onun ayaqlarının ağlığını görürəm. Yəni, sanki ona da baxıram. Yəni, Peyğəmbər s.ə.v-in vəsifidir ki, yəni dərisi ağ idi. Və qırmızı geyindiyi o libas, hansı ki Peyğəmbər s.ə.v geyinmişdi, o xalis qırmızı deyildi. Əksinə əlamətləri qırmızı idi. Əlamətləri qırmızı idi. Və
ne qara idi, ne yaşıl idi, əksinə xalis qırmızı da deyildi. Xalis qırmızı deyildi. Və sabit olub ki, Peyğəmbər s.ə.v. xalis qırmızı giyməyi qadağan edib. Xalis qırmızı giyməyi qadağan edib. Əgər xalis qırmızı giyməyi qadağan edibsə, üzərində giyinilən o qırmızı parça, paltar haqda varid olan hədislərin hamısını alimlər şərh ediblər nəyə? Naxışların qırmızı olmağına. Naxışların qırmızı olmağı. Sonra deyir ki, ravi, sonra Bilal Peyğəmbər sallallahu aleyhi ve sellemin dəstəmaz suyu ilə çıxdı. Dəstəmaz suyu o sudur ki, hansı ki Peyğəmbər sallallahu aleyhi ve sellem o ilə dəstəmaz almışdı. Yəni onun artığı ilə çıxdı bayra, yəni çadırdan. Və deyir ki, ravi, insanlardan eləsi var idi ki, o sudan üzərinə siliyirdi. Eləsi var idi ki, götürürdü ondan, nə bacarırdısa. Nə üçün? Təbarruq üçün. Yəni, Peyğəmbər s.ə.v-in dəstəmaz suyundan təbarruq etmək üçün. Yəni, bu ona xas idi. Bu, Peyğəmbər s.ə.v-ə xas idi ki, səhabələr onun suyundan, dəstəmaz aldığı sudan təbarruq edirdilər. Sonra Bilal azam verdi. Bilal azam verdi və deyir ki, ravi, mən Peyğəmbər s.ə.v üçün nizəni batırdım. Yəni ki, namaz qılsın deyə. Nizəni batırıb nə üçün? Sütra olsun deyə. Nizə də dəmirdir. Yəni, səfərdə Peyğəmbər s.ə.v bəzən götürürdü onu səfərdə özü ilə. Və səfərdə bəzən döyüş olmasaydı, döyüşdən kənar istifadə edirdi nə üçün? Namazda sütra qoymaq üçün. Ona görə də deyir ki, hədisi şərh edən alimlərdən biri, ona görə insan əgər səfərdədirsə, namaz qılacaqsa, özü ilə qabağından kimsə keçmə ehtimalı olacaq bir yer arasında maniyə qoymalıdır. Yəni, sütra qoymalıdır. Əsa kimi və ya necə ki, Peyğəmbər s.ə.v qoyduğu kimi, nizə olmasa da nəsə bir çubuq kimi və ya mini varsa miniyini Peyğəmbər s.ə.v sütra əvəzi nə inirdi? Oturdurdu, ona doğru namaz qılırdı. Və Peyğəmbər sallallahu aleyhi ve sellem onlara namaz qıldırıb o yerdə. Yəni, zöhrü qıldırıb, iki rükət sonra əsri qıldırıb. Çünki vida həccində Peyğəmbər sallallahu aleyhi ve sellem bir neçə gün səfər namazı qılıb. Bu dəlildir ki, müsafir olduğu yerdə olsa belə, baxmayaraq, əfsəldir ki, hər namaz vaxtında qılınsın, lakin ehtiyac varsa cəm edə bilər. Ehtiyac varsa cəm edə bilər. Ona görə də istər cəm etsin, istər hərəsini öz vaxtında qılsın, lakin qısaldaraq qılır. Və insan fərq eləmir, səfərdə damiyyət, səfərdə dincəlmək üçün dayandığı yer olsun və ya səfərdə yolda olsun, istər rahatlıq olsun, istər olmasın, ixtiyar sahibidir, yəni rüxsət də onun üçün. Sözsüz ki, rahatlıqdırsa, əfsəldir ki, namazları öz vaxtında qılsın. Yox. Rahatlıq deyilsə, məşəqqət varsa yaxşıdır ki, cəm etsin namazları. Və fikir versək, Vahb ibn-i Əbdillah, Əbu Cüheyfə deyir ki, sonra Bilal azam verdi və mən onun ağzını izləyirdim. Yəni, sağa-sola hərəkət etdirirdi. Nə idi? Nə deyəndə? Həyyə ələs-sələ, həyyə ələl-fələ. Yəni, azanda... Yəndə ki, həyyə ələs-sələ, həyyə ələl-fələ, sağa-sola çevrilmək var. Lakin alimlər ixtilaf ediblər bu hədistən. Necə deyir? Yəni, birinci sağa deyir, həyyə ələs-sələ, sonra sola deyir, həyyə ələs-sələ, sonra qaytarır sağa deyir, həyyə ələl-fələ, sonra təzdən sola qaytarır deyir, həyyə ələl-fələ. Bu şəkildə, yoxsa iki dəfə sağa deyir, həyyə ələs-sələ, həyyə ələs-sələ, sonra iki dəfə sola deyir, həyyə ələl-fələ, həyyə ələl-fələ. Deyiblər ki, alimlər hər ikisi icazəlidir. Hər ikisi icazəlidir. Yəni, deyiblər, həyyə ələs-sələ, həyyə ələs-sələ, həyyə ələl-fələ, həyyə ələl-fələ və yaxud da həyyə ələs-sələni sağ tərəfə iki dəfə deyir, sonra həyyə ələl-fələhi sol tərəfə iki dəfə deyir. Və ixtilaf ediblər nədə? Peyğəmbər sallallahu aleyhi və səlləmin sonradan yenidən dəstəmaz almasında. Çünki hədisin əvvəlində dedik ki, Bilal radiyallahu anhu, daha doğrusu Bilal radiyallahu anhu onun dəstəmaz suyu ilə çıxdı. Yəni, bu göstərir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem dəstəmaz almışdı. Və sonra yenə Bilal azam verəndən sonra bir də dəstəmaz aldı. Yenə dəstəmaz aldı.
ihtilaf ediblər. Ne için Peygamber sallallahu aleyhi ve sellem bunu edib? Bazı alimler o rəydədir ki, Peygamber sallallahu aleyhi ve sellem Bilal'ın azan verməsindən sonra namaz için özü yeniden dəstəmaz alıb. Bax, mera ondan qabaq almışdı. Bu göstərir ki, dəstəmaz üzərinə dəstəmaz icazəlidir. Dəstəmaz üzərinə dəstəmaz almaq icazəlidir. Və gəlib hədislərdə ki, Peygamber sallallahu aleyhi ve sellem başqa rəngli paltar da giyinib. Necə ki, hədisdə gəlib ki, Peygamber sallallahu aleyhi ve sellemin libası nə rəngdəydi? Yaşıl rəngdəydi. Libası yaşıl rəngdəydi. Və ya digər hədisdə gəlir ki, Peygamber sallallahu aleyhi ve sellemin əmmaməsi qara idi. Yəni, başına qoyduğu əmmamə qara rəngdəydi. Ona görə hədisdən faydalar ağ geyinmək müstəhəbdir. O demək deyil, vacibdir, lakin əfsəldir. Və həmçinin hədis öyrədir ki, libasda kişi özünü qadınlara oxşada bilməz. Eləcə də qadın özünü kişilərə oxşada bilməz libasda. Və həmçinin öyrəndik ki, xalis qırmızı paltar geymək qadağadır kimə? Kişilərə. Xalis qırmızı paltar geymək qadağadır kişilərə. Amma qadınlara qadağa deyil. Eləcə də yaşıl rəngli paltar geymək icazəlidir. Həmçinin qara rəngli paltar geymək icazəlidir. Və sonra sonuncu libasla bağlı sonuncu ədəbə toxunuruq. İstihbəb-ü təvassud fil libas. Paltar geyinəndə orta paltar, yəni orta bir şey geyinməyin müstəhəb olması. Yəni həddi aşmamaq libasda. İsrafa varmamaq. Amr ibn-i Şüeyb atasından, o da babasından nəql edir. Ümumən, Amr ibn-i Şüeyb əgər atasından, o da babasından nəql edirsə, bu isnad adətən Həsən rəvayət olur. Adətən Həsən rəvayət olur. Deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, İnna Allah yuhibbu ən yura əv ən yara əthərə ni'mətihi alə əbdihi. Deyir ki, həqiqətən Allah dağla sevir ki, bəndəsinin üzərində öz neymətinin nəticəsini görsün. Öz neymətinin nəticəsini bəndəsinin üzərində görməyi Allah Taala sevir. Ona görə insan hər bir əhvalında fəsilin adında olduğu kimi orta mövqeydə olmalıdır. Həmçinin də libasında, eləcə də yeməyində. Lakin o demək deyil ki, neymətə küfr etməlidir. Yox. Və ya neymətə küfr etmək olar, yox. Əksinə Allah Taala sevir bəndəsinin üzərində verdiyi nemətləri görsün. Ona görə əgər Allah Taala hansısa bir qula nemət veribsə, sevir ki onun nəticəsini onun üzərində görsün. Ona görə kimin malı varsa, Allah Taala kimə mal veribsə, Allah Taala sevir o malın nəticəsini verir bəndəsinin üzərində görsün. Allah Taala kiməsə mal veribsə, onu xərcləməlidir Allah üçün. Həm öz nəfsi üçün, həm ailəsi üçün, həm ətrafındakılar üçün, həm Allah Taalanın əmr etdiyi xeyir işlərdə, yaxşı işlərdə şərik olmaqla və paltardan da ən gözəl olanını geyinməlidir. Əgər almağa bacarırsa, Allah Taala veribsə ona. Çünki Allah Taala dedi ki, bu hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm göstərdi ki, Allah Taala sevir bəndəsinin üzərində öz nemətinin təsirini görsün, nəticəsini görsün. Buradan bilirik ki, nemətin nəticəsini qul necə görsədir, yəni onu biləndən sonra ki, Allah Taala sevir onu, ibadət etdiyində, istər insanlarla müamilə eləsində, istər bu dini yayanda gözəl görünməsi, əgər Allah Taala ona öz nemətindən veribsə, o nemətləri o gözəllikdə istifadə etməsi labüddür ona. Yəni göstərməlidir, əgər veribsə Allah Taala o neməti ona, onu geyinməlidir. Bu onun şükründəndir, lakin bir şərtlə ki, fəsilin adından da işte israf olmasın. İsraf etmədən, həmçinin də təkəbbürlük etmədən. Ona görə Allah Taala əgər nemət veribsə, kiməsə mal veribsə və o mal neməti hansı ki ona verilibsə, o qul onu istifadə etmir, əksinə xəsisliyə edir. Həm öz nəfsinə, həm başqalarına. Var elə insanlar, var. Görürsən ki, Allah Taala verib ona, o nəticəni göstərmir Rəbbinə. Yəni onun şükrünü sanki vermir. Əksinə görürsən ki, insanların qabağına çıxanda hansı libasda çıxır? Ən köhnə libasını giyinir. Sanki göstərmək istəyir ki, ən kasıb insan odur. Halbuki varlıdır. Halbuki həqiqətdə Allah Taala verib.
Ona görə belə etmək həqiqətdə nədir? Nimətə qarşı küfürdür. Nimətə qarşı nankorluqdur. Çünki Allah Taala veribsə ona, o nimətin nəticəsini görmək istəyir onun üzərində. Ona görə gözəl libası varsa geyinməlidir. Lakin dedi ki, bir şərtlə ki, təkəbbürlük etmədən və həmçinin israf etmədən. Ona görə də ədəbdəndir ki, əgər Allah Taala nimət veribsə sənə, o nimətin şükrünü bu cür verəsən. Yəni, o mal hansı ki Allah Taala veribsə sənə və ya o libas hansı ki Allah Taala veribsə sənə, onu geyinəsən və o maldan da xərcləyəsən həm öz nəfsin üçün, həm ailən üçün, həm ətrafındakılar üçün, əgər malından kifayət qədər yetərlidirsə. Ona görə hədis öyrədir ki, israfçılıq etmək hər bir işdə qadağadır. Həmçinin də libasda və israfçılıq etmək nimətə qarşı nankorluqdur. Eləcə də niməti sıxıb saxlamaq, xəstiyə etmək, insan görsən ki, xərcləmir öz nəfsinə belə və ailəsinə belə, övladlarına belə. Bu da nimətə qarşı nankorluqdur. Çünki Allah Taala sevir qulunun üzərində öz nimətlərini görsün. Allah Taala bizə şirin faydalardan etsin. Əqulu mə təsməun və əstəxfirullah li və ləkum və lisəyir-il-müslimin min kulli zəm fəstəxfiruhu innəhu qafur rəhim.